Eşidəndəki Tofiyi tok vurub, səhərə kimi yatmamışam. Bir dəqiqə deyə nə? Könül kimsə nə deyib ki, qardaşla kimsə nəsə eləyib? Tofiq xəbər verir. Elə çiçəyə görə narahatım. Zəng eləmişdim. Dedi, özüm getmişəm, bəs salam. Bəs sən ona demədin ki, bəlkə onu gəlib aparaq? Dedim, əlbəttə dedim. Elə şey olar deməyim. Razılaşmadı? Razılaşmadı. Elə bilirsən, mənim xoşuma gəlir. Bunlar gəlib oturublar evin yuxarı başında. Mən istəmirdim, mənə görə evdə söz-söhbət olsun. Bilirəm, amma görürsən, onlar bundan istifadə edirlər. Ona görə də hər nə olsa mənə deyil, yaxşı? Mən bilirəm, bunların başına olanı gətirəcəm. Eyb yox. Necə isə? Boşanacağım.